Salam, gökyüzünün sirli pıçıltılarını dinleyen və kainatın sonsuz enerjisinə inanan əziz ulduz sevərlər. Bugün 10 maydır. Baharın bu son ayında ulduzlar bizə yenilənmə, daxili hüzur və həyatımızın sükanını daha inamla idarə etmək üçün ilham dolu bir enerji vəd edir. Planetlərin bugünkü düzülüşü köhnə vərdişlərdən qurtulmaq, yeni hədəflərə yelkən açmaq və ruhumuzu təbiətin harmoniyası ilə birləşdirmək üçün unikal imkanlar təqdim edir. Hər bir bürc üçün gökyüzünün fərqli bir mesajı var. Bəzilərimiz üçün maddi bolluq, bəzilərimiz üçün isə mənəvi bir oyanış ön plandadır. Gəlin, vaxt itirmədən ulduzların 10 may üçün hazırladığı o rəngarəng və dərin yol xəritəsinə birlikdə nəzər salaq. 10 may proqnozlarımız başlayır. Qoç, əziz qoçlar, bugün daxilinizdəki o sönməz hərəkət enerjisi sizi yeni bir layihəyə və ya ideyaya başlamaq üçün səsləyir. 10 may tarixində Marsın təsiri altında özünüzü hər zamankından daha qətiyyətli və inamlı hiss edəcəksiniz. İş həyatınızda qarşınıza çıxan maneələr bugün sizə sadəcə aşılması asan olan kiçik pilləkənlər kimi görünəcək. Liderlik bacarıqlarınız sayəsində həm rəhbərliyin, həm də həmkarlarınızın diqqətini çəkəcək, bəlkə də gələcəkdə sizə böyük uğurlar gətirəcək bir təklif alacaqsınız. Maddi mənada xərclərinizə nəzarət etməyiniz, xüsusilə ani və emosional alış-verişlərdən uzaq durmağınız məsləhətdir. Sevgi həyatınızda ehtiras dolu anlar və səmimi etiraflar günü rəngləndirəcək. Subay qoçlar üçün isə sosial mühitlərdə parlayacaqları və yeni bir insanın diqqətini çəkəcəkləri bir gündür. Sağlamlığınızda baş nahiyənizə və stres amilinə diqqət yetirin, dərindən nəfəs almaq və qısa yürüyüşlər sizə çox yaxşı təsir edəcək. Bugün kainat sizin cəsarətinizi alqışlayır, odur ki, inamla irəli. Buğa, əziz buğalar, ulduzlar bugün sizin üçün bolluq, bərəkət və sarsılmaz bir daxili hüzur hazırlayıb. 10 may günü Veneranın o zərif enerjisi bütün varlığınızı bürüyərək sizi daha estetik və duyğulu edəcək. İş həyatında nizamlı və səbirli fəaliyyətiniz nəticəsində maddi sabitliyinizi qorumaqla yanaşı, yeni gəlir mənbələri haqqında da düşünə bilərsiniz. Yaşadığınız məkanı gözəlləşdirmək, dekorasiyada dəyişiklik etmək və ya təbiətlə təmasda olmaq ruhunuza inanılmaz dərəcədə müsbət təsir göstərəcək. Şəxsi münasibətlərdə güvən və sadiqlik hissi hər şeydən üstündür. Partnyorunuzla keçirəcəyiniz sakit və mənalı bir axşam aranızdakı bağları daha da möhkəmləndirəcək. Subay buğalar üçün isə bugün təməli sağlam olan bir tanışlıq ehtimalı var. Sağlamlığınızda boğaz və boyun nahiyənizi soyuqdan qoruyun, təbii qidalara üstünlük verin. Bugün yer üzünün enerjisi ilə vəhdətdə olun, çünki kainat sizin üçün sabit və rəngli bir gələcək qurmaqdadır. Əkizlər, əziz əkizlər, bugün zəkanızın və ünsiyyət qabiliyyətinizin hər kəsi heyran qoyduğu bir gündür. 10 may tarixində Merkuri sizə elə bir natiqlik gücü bəxş edir ki, ən çətin müzakirələrdən belə qalib çıxa bilərsiniz. Yeni məlumatlar öyrənmək, araşdırma aparmaq və ya texnoloji yeniliklərlə maraqlanmaq üçün gökyüzü sizi tam dəstəkləyir. İş mühitində sizin fərqli və innovativ ideyalarınız rəhbərliyin rəğbətini qazanacaq. Sosial həyatınızda çox aktiv bir gün sizi gözləyir, köhnə dostlarla zəngləşmək və ya virtual mühitlərdə yeni tanışlıqlar qurmaq sizə yeni perspektivlər qazandıracaq. Lakin diqqətli olun ki, eyni anda bir neçə işlə məşğul olmaq diqqətinizi dağıda bilər. Maddi məsələlərdə kiçik, amma sevindirici bir xəbər ala bilərsiniz. Sevgi həyatınızda partnyorunuzla olan intellektual uyğunluğunuz hisslərinizi daha da canlandıracaq. Sağlamlıq cəhətdən əllərinizə və çiyin nahiyənizə diqqət yetirin, yüngül gimnastika hərəkətləri sizə enerji verəcək. Sizin parlaq zəkanız bugün ən böyük bələdçinizdir. Xərçəng. Əziz xərçənglər, bugün duyğularınızın ən dərin qatlarına enmək və daxili dünyanızda mənəvi bir səyahətə çıxmaq üçün ulduzlar yanınızdadır. 10 may günü intuisiyanız o qədər güclü olacaq ki, ətrafınızdakı insanların demək istədiklərini baxışlarından belə anlayacaqsınız. Ailə bağları və ev mühiti sizin üçün hər şeydən önəmli olacaq. Sevdiklərinizə qayğı göstərmək və onlarla birlikdə vaxt keçirmək ruhunuzu dincəldəcək. İş həyatında biraz daha ehtiyatlı və müşahidəçi olmaq sizin üçün faydalıdır. Böyük addımlar atmadan əvvəl mənzərəni tam görməyə çalışın.
Maddi mənada ailəniz üçün faydalı olacaq bir alış-veriş gündəmə gələ bilər. Şəxsi münasibətlərdə romantik və şəfqət dolu anlar yaşayacaqsınız, partnyorunuzun dəstəyini hər an hiss edəcəksiniz. Subay xərçənglər isə sirli və duyğulu bir insanın ismarışına hazır olsunlar. Sağlamlığınızda mədə nahiyənizə və qidalanmanıza diqqət yetirin, bitki çayları ilə stresinizi azaldın. Sizin şəfqətiniz dünyanı daha gözəl bir yerə çevirir, bunu unutmayın. Şir, əziz şirlər, bugün ulduzlar sizin üçün parlaq bir səhnə hazırlayıb. 10 may tarixində özgüvəninizin və yaradıcı enerjinizin zirvədə olduğunu hiss edəcəksiniz. İş mühitində sizin orijinal yanaşmanız və liderlik bacarıqlarınız hər kəs tərəfindən təqdir olunacaq. Yeni layihələrdə iştirak etmək və ya öz fərdi bacarıqlarınızı nümayiş etdirmək üçün inanılmaz bir motivasiyanız var. Sosial həyatınızda yenə diqqət mərkəzindəsiniz, dostlarınızla keçirəcəyiniz vaxt sizə yeni ideyalar bəxş edəcək. Lakin unutmayın ki, əsl lider həm də başqalarının fikirlərinə hörmətlə yanaşan şəxsdir. Maddi mənada özünüzü şımartmaq istəyi ilə bəzi xərclər edə bilərsiniz, lakin büdcənizi tarazlıqda saxlamağa çalışın. Sevgi həyatınızda ehtiraslı və coşqulu bir gün sizi gözləyir, sevdiyiniz insana qarşı göstərdiyiniz diqqət qarşılıqsız qalmayacaq. Subay şirlər üçün isə bugün qəlbləri fəth edəcək yeni bir tanışlıq ehtimalı olduqca yüksəkdir. Sağlamlığınızda ürək nahiyənizə və kürəyinizə diqqət yetirin, dik durun və enerjinizi paylaşın. Siz kainatın parlayan ulduzusunuz. Qız, əziz qızlar, bugün nizamın, analitik düşüncənin və praktik həllərin günüdür. 10 may tarixində ətrafınızdakı xaosa son qoymaq və hər şeyi öz yerinə qoymaq istəyi ilə hərəkət edəcəksiniz. İş mühitində sizin detallara olan inanılmaz diqqətiniz sayəsində ən mürəkkəb tapşırıqlar belə asanlıqla həll olunacaq. Yarımçıq qalmış işləri tamamlamaq, sənədləşmə işlərini nizamlamaq və ya gündəlik rutininizi daha səmərəli etmək üçün bugün mükəmməl zamandır. Maddi məsələlərdə çox realist və hesablı davranmağınız gələcəkdə sizə böyük bir güvən hissi bəxş edəcək. Şəxsi münasibətlərinizdə qarşı tərəfdən biraz daha çox dürüstlük və nizam gözləyə bilərsiniz, lakin duyğularınızı ifadə edərkən çox tənqidi olmamağa çalışın. Sağlamlıq cəhətdən həzm sisteminizə və immunitetinizə diqqət yetirin, təbii qidalanmağa üstünlük verin. Axşam saatlarını zehni dincəldəcək bir hobbiyə həsr etmək ruhunuza çox yaxşı təsir edəcək. Sizin zəhmətkeşliyiniz hər zaman ən böyük mükafatınızdır. Ulduzların sizə hazırladığı kiçik uğurları görməyə çalışın. Tərəzi. Əziz tərəzilər, bugün balans, harmoniya və estetik gözəlliklərin axtarışındasınız. 10 may tarixində Veneranın təsiri ilə həm daxili dünyanızda, həm də ətrafınızda hüzur yaratmaq istəyəcəksiniz. İnsanlar arasında vasitəçilik etmək, mübahisələri sülh yolu ilə həll etmək və xoş bir atmosfer formalaşdırmaq sizin üçün çox asan olacaq. İş həyatında komanda işləri və tərəfdaşlıqlar üçün çox uğurlu bir gündür, ortaq dil tapmaqda çətinlik çəkməyəcəksiniz. Estetik duyğularınız bugün çox kəskindir, bəlkə də geyim tərzinizdə və ya yaşadığınız məkanda kiçik, amma zövqlü bir dəyişiklik etmək istəyəcəksiniz. Maddi məsələlərdə biraz tərəddüd edə bilərsiniz, lakin vacib qərarlar üçün intuisiyanıza güvənin. Sevgi həyatınızda romantik küləklər əsir partnyorunuzla keçirəcəyiniz hər an sizə xoşbəxtlik gətirəcək. Subay tərəzilər üçün isə bugün sənət mühitlərində maraqlı bir görüş ehtimalı var. Sağlamlığınızda böyrək nahiyənizə və bol su içməyə diqqət yetirin. Təbəssümünüz ətrafınızdakı insanların da enerjisini yüksəldir, bunu unutmayın. Əqrəb, əziz əqrəblər, bugün sizin üçün dərinlik, transformasiya və güclü iradənin günüdür. 10 may tarixində daxili gücünüzün nə qədər sarsılmaz olduğunu bir daha hiss edəcəksiniz. İş həyatında strateji addımlar atmaq, hadisələrin pərdə arxasını analiz etmək və rəqiblərinizdən bir addım öndə olmaq üçün mükəmməl zamandır. Heç kimin cəsarət etmədiyi çətin məsələlərin üzərinə gedərək hər kəsi öz cəsarətinizlə heyran qoyacaqsınız. Maddi mənada ortaq qazanclar və ya investisiyalarla bağlı müsbət xəbərlər ala bilərsiniz. Şəxsi münasibətlərdə ehtiras və emosional dərinlik zirvədədir, sevdiyiniz insanla ruhsal bir bağlılıq hiss edəcəksiniz.
Lakin həddindən artıq qısqanclıqdan uzaq durmağınız və qarşı tərəfə inam göstərməyiniz məsləhətdir. Subay əqrəblər üçün sirli və cazibədar bir insanın həyatınıza daxil olması an məsələsidir. Sağlamlıq cəhətdən daxili enerjinizi balanslaşdırmaq üçün meditasiya və ya dərindən nəfəs alma məşqləri sizə çox faydalı olar. Sizin gücünüz dözümlülüyünüzdədir, kainatın mesajlarına diqqət yetirin. Oxatan, əziz oxatanlar, bugün macəra dolu ruhunuz sizi yeni üfüqlərə və geniş biliklərə səsləyir. 10 may tarixində Yupiterin optimist enerjisi hər bir addımınızda sizinlə olacaq. İş həyatında rutin işlərdən bezib yeni və fərqli layihələrə başlamaq üçün inanılmaz bir motivasiyanız var. Səyahət planları qurmaq, xarici dillərlə maraqlanmaq və ya fəlsəfi mövzularda söhbətlər etmək gününüzün ən rəngli hissəsi ola bilər. Maddi mənada şans sizin tərəfinizdədir, bəlkə də gözləmədiyiniz bir yerdən gələn qazanc və ya maraqlı bir iş təklifi sizi sevindirəcək. Sosial mühitdə sizin səmimi və dürüst münasibətiniz hər kəsin rəğbətini qazanacaq. Sevgi həyatınızda azadlıq və qarşılıqlı hörmət ön plandadır. Partnyorunuzla birlikdə yeni yerlər kəşf etmək münasibətinizi canlandıracaq. Sağlamlığınızda qaraciyər nahiyənizə və ayaqlarınıza diqqət yetirin, aktiv qalmağa çalışın. Həyat bir böyük səyahətdir və bugün siz o səyahətin ən maraqlı nöqtəsindəsiniz. Anın dadını çıxarın. Oğlaq, əziz oğlaqlar, bugün ciddiyyətin, intizamın və gələcəyə yönəlik strateji addımların atıldığı bir gündür. 10 may tarixində Saturnun təsiri ilə daxili məsuliyyət hissiniz hər zamankından daha yüksək olacaq. İş həyatında zirvəyə gedən yolda daha bir mühüm pillə qalxa bilərsiniz. Sizin peşəkarlığınız hər kəs tərəfindən təqdir olunacaq. Uzun müddətli hədəflərinizi yenidən nəzərdən keçirmək, maliyyə planları qurmaq və ya karyeranızda yeni bir səhifə açmaq üçün bugün mükəmməl zamandır. Maddi məsələlərdə çox konkret və hesablı davranırsınız ki, bu da sizi gələcəkdəki risklərdən qoruyur. Şəxsi münasibətlərdə biraz soyuqqanlı görünə bilərsiniz. Sevdiyiniz insanların sizin diqqətinizə və emosional dəstəyinizə ehtiyacı olduğunu unutmayın. Onlara olan sevginizi hərəkətlərinizlə göstərməyə çalışın. Sevgi həyatınızda sabitlik və güvən ön plandadır. Subay oğlaqlar üçün iş mühitində maraqlı bir tanışlıq ehtimalı var. Sağlamlıq cəhətdən sümük və oynaq nahiyənizə diqqət yetirin, kalsium qəbulunu unutmayın. Sizin zəhmətiniz gec-tez böyük mükafatlarla geri dönəcək. Dolça. Əziz dolçalar, bugün yeniliklərin, fərqli ideyaların və sosial azadlıqların günüdür. 10 may tarixində Uranın qeyri-adi enerjisi sizi hər zamanki qəliblərdən çıxmağa və orijinal düşünməyə təşviq edəcək. İş yerində innovativ həllər təklif etmək, texnologiyadan faydalanmaq və ya yeni bir komanda qurmaq üçün çox uyğun bir zamandır. Sizin gələcəyə baxışınız və humanist tərəfiniz bugün sosial layihələrdə və ya dostluq qruplarında ön plana çıxacaq. Dostlarınızla olan ünsiyyətiniz sizə gözlənilməz ideyalar bəxş edə bilər. Maddi mənada texnoloji bir cihaz və ya hobbiləriniz üçün bəzi xərclər çıxa bilər, lakin bu sizi məyus etməyəcək. Sevgi həyatınızda partnyorunuzla olan dostluğunuz və fikir uyğunluğunuz sevgidən daha vacib ola bilər. Birlikdə maraqlı bir fəaliyyətlə məşğul olmaq sizi bir-birinizə daha çox yaxınlaşdıracaq. Sağlamlıq cəhətdən qan dövranına və ayaq nahiyənizə diqqət yetirin, qəfil hərəkətlərdən çəkinin. Siz gələcəyin insanısınız, öz ideyalarınıza güvənin. Balıq, əziz balıqlar, bugün romantikanın, xəyalların və dərin mənəviyyatın dənizində üzürsünüz. 10 may tarixində Neptunun sehri bütün daxili dünyanızı bürüyəcək. Yaradıcı işlərlə məşğul olan balıqlar üçün bugün ilham pərləri hər an yanınızda olacaq. Rəsm çəkmək, musiqi dinləmək və ya yazı yazmaq ruhunuza sonsuz hüzur bəxş edəcək. İntuisiyanız hər zamankından daha güclüdür. Qəlbinizin səsi sizə həyatınızdakı mürəkkəb sualların cavabını tapmaqda kömək edəcək. İş həyatında biraz dalğın ola bilərsiniz, ona görə də xüsusi diqqət tələb edən sənədlərlə işləyərkən təmkinli olun. Maddi məsələlərdə xəyallara qapılmaq yerinə biraz daha realist faktlara söykənməyiniz yaxşı olar. Şəxsi münasibətlərdə şəfqət, fədakarlıq və dərin duyğular hakimdir. Sevdiyiniz insan üçün edəcəyiniz kiçik bir jest onun ürəyini tamamilə fəth edəcək.
Subay balıqlar üçün isə ruhsal səviyyədə bir bağlılıq hiss edəcəkləri yeni bir tanışlıq ehtimalı var. Sağlamlığınızda ayaqlarınıza və immunitetinizə diqqət yetirin, bol vitaminli qidalara üstünlük verin. Dünyanın səs-küyündən uzaqlaşıb daxili hüzurunuzu tapdıqca həyat daha da gözəlləşəcək. Bəli, dəyərli ulduz sevərlər, 10 may tarifi üçün ulduzların və bürclərin bizi hazırladığı o maraqlı yol xəritəsi belə idi. Ümid edirik ki, hər biriniz bu günün müsbət enerjisindən öz payınıza düşən gözəlliyi alacaqsınız. Unutmayın ki, göy üzü bir bələdçidir, lakin həyatınızın həqiqi rəssamı sizin öz iradəniz və qərarlarınızdır. Hər anın dadını çıxarın, sevgini paylaşın və kainatın sizə hər an göndərdiyi kiçik sürprizləri görməyə çalışın. Sabahki astroloji proqnozumuzda yenidən görüşmək və xoş xəbərləri bölüşmək ümidi ilə. Özünüzü sevin, ulduzlarla qalın.